Qırxıstan Sumqayıt Keçəçi Dairəsinin deputatlıqdan namizədləri bəyanat təqdim eləmək üçün Dairə Seçki Komissiyasına yaxınlaşır və indi bəyanatımızı elan edib Dairə Seçki Komissiyasına təqdim edəcəyik. Yox, biz belə dayanaq. Gəlin burada. Sayılı da üstündə. Azərbaycan Respublikası Milli Məclisinə 9 fevral 2020-ci tarixdə keçirilmiş növbədən kənar seçkilərdə 42 sayı Sumqayıt II seçki dairəsinin deputatının qeydə alınmış namizədlərinin bəyanatı. Sumqayıt şəhəri 14 fevral 2020-ci. Biz aşağıda imza edən deputatlığa qeydə alınmış namizədlər hesab edirik ki, 9 fevral 2020-ci tarixdə keçirilmiş Milli Məclisinə növbədən kənar seçkilər zamanı bizim Azərbaycan Respublikası Konstitusiyasının 56-cı maddəsinin birliklərində verdiyi insan haqları haqqında bəyannaməsinin 21-ci bəndinin 1-ci bəndində Avropa İnsan Haqları və Əsas Azadlıqları haqqında konvensiyasının 1 sayılı protokol 3-cü maddəsində təsbit edilmiş hüquqlarımız pozulmuşdur. Belə ki, 9 fevral tarixində Azərbaycan Respublikası Milli Məclisinin keçirilmiş növbədən kənar seçkilərdə 2 sayılı sunulan 2 seçki dairəsi üzrə məntəqələrdə xeyri qanun pozuntusu müşahidə olunmuş, tarixsel əmək haqlarından istifadə edilmiş, seçki qutularının kodlar atılmış, səslərin sayılması zamanı hazır bildirimlər əlavə edilmiş, müşahidəçilərin fəaliyyətinə maliyyəçilik edilmiş, protokollar səs vermədən sonra dərhal tərtib edilməmiş, bununla da seçki məcəlləsinin tələbləri çox şəkildə pozulmuş. Baş vermiş qanun pozuntularına deputatlıq namizəd kimi apardığımız müşahidələr zamanı biz də şahid olmuşuq. Həmçinin məntəqələrdə seçki prosesini müşahidə edən müşahidəçilərimiz olmuş, video çəkiliş etmiş, paylaşdırılmış və hətta insanların müşahidə kameralarında bu qanun pozuntularını video lentə almışdır. Bütün bunları nəzərə alaraq kifayət qədər faktlarla Mərkəzi Seçki Komissiyası, Dairə Seçki Komissiyası və Sumqayıt Şəhər Prokurorluğuna şikayət etmişik. Qeyd edək ki, Mərkəzi Seçki Komissiyasının 13 fevral 2020-ci tarixli qərarı ilə Milli Məclisə keçirilmiş seçkilər əlaqədə bir neçə dairədə keçirilmiş seçkili nəticələri ləğv edilir. Bundan əlavə, Qarşı Sarı Sumqayıt Keçirilmiş Seçki Dairəsinə daxil olmaqla 18 seçki dairəsi ilə bağlı daxil olan şikayətlər müvafiq dairə seçki komissiyalarına göndərilir. Odur ki, yuxarıda sadaladığımız faktları və bu dairədən olan namizədlərin təqdim etdikləri rəsmi şikayətləri nəzərə alaraq keçirilmiş seçkinin rəsmi nəticələrini tanımadığımızı bəyan edir. 42 sayılı Sumqayıt II seçki dairəsi üzrə səs vermənin nəticəsinin etibarsız hesab edilməsini və təkrar seçkilər keçirilməsini tələb edirik. 42 sayılı Sumqayıt II seçki dairəsinin deputatlığa qeydə alınmış namizədlər Məmməd Elçin Məmmədoğlu, Kərim Məmməd Həsənoğlu Kərimov, İsrafilov Erşad Vaqifoğlu, Aliyev Kətari Şahinoğlu, Muxtar Fuad İsaoğlu. Davamlı yəqin ki, bu bəyanata qoşulan başqa namizədlərimiz də var. İşləri ilə əlaqədar olaraq gələ bilməklər bilir. Amma bir çalınmaq yəqin ki, başqa namizədlərimiz var. Seçki pozuntuları ilə qalmaq. İstərdi qaydada olan bir sözlərə müraciət etmişik. Biz burada öz hüquqlarımızı və bizə səs verən seçkilərin hüquqlarını qorumaq məqsədilə seçkilərin təşkilat kesilməsinə nail olmağa çalışacaq. Biz bu günləri burada biz aksiyaya sivil qaydada etiraz aksiyası keçiririk qanun çərçivəsində. Bu keçirilən 200 ayda saxta seçilən nəsəni tanımırıq, buna etiraz edirik, ləğv olunmasını istəyirik və yerini seçilə keçirməsini istəyirik. Yəni bu saxta seçkilər öz başdan baş verilmədi. Adın məsələdir ki, bu qabaqca da uzun müddətdən hazırlanmışdı. Buna dirijoruq edən qüvvələr vardı. Və bu qövələr aşkar olunmalıdır, bu cinayətdə əl olan hər kəs, amma hər kəs cinayət məsələdə cəlb olunmalıdır, xalqın səsinə sahib çıxmalıyıq və azad, ədalətli seçkiləri tələb edirik. Seçkilər kişinin seçilməsi yox, xalqın seçdiyinin seçilməsi önəmlidir və bir də düşünürük ki, al-hazırda xalqın öz səsini verməsi üçün müvafiq şərait yaradılmayıb, uğursuz nəticələr əldə olunur, seçki safsakarlıqlarla bağlı, cinayət faktlarla bağlı çox sayda əyani vəsaitlər, videobeytlər var aramızda. Bir də bunları təqdim edərək istəyirik ki, yeni bir seçki kesilsin və yeni seçkilər isə bir namizədin həqiqətən xalqın səsi ola biləcək və xalqın istədiyi namizədin seçilmək üçün vacib şərait yaradılsın. Artıq kondisiyon olmasın, artıq orada müşahidəçilərə təqdiqlər yaradılmasın, topa düşənlərin qarışdırılması anları gərtli şəkildə baş verilməsin. Hər kəs bunun nə qədər ciddi bir məsuliyyət olduğunu dərk etsin. Biz də buna görə bugün bəyanatımızı Dairə Seçki Komissiyasına təqdim edirik.
Biz Sumqayıt şəhər Qışlar Sumqayıt kimi seçki dairəsində seçkilər nəticələrini tanıdık. Oturma, birbirisi oturma, birbirisi gəlmişsiniz. İtiraz bəyanatımız var. Sivil qaydada sizə təqdim eləmək istəyirik. İndi biz necə giyək Hüseyin Əliyonda adamlar? Fərqi yoxdur ki, mən çat verir. Yəni sizə təqdim edək. Rəsim qaydada bu surətində bizə imzalı təqdim edək. Yazmışsınız. Bunu da siz yazmışsınız ki, getirdik bunu, bəyanat vermək haqqınız olsun. Amma karuseli təsdiq edən sənə, harada karusel var ki? Video görüntülər də var. Görüntülər var, qeydiyyatda olmayan insanların gəlib orada səs verməkdə iştirakı və dairəti məntəqə sərdində. Məncə ismar sahələrinin verdiyi kiraya qalan insanlara, vətəndaşlara topuq mərkəblərinin açılması var. Bəli, bir görüntülər var, onun əsasında axtarımız var. Yəni, onun əsasını biz yazmışıq. Həm də bir çəkən razıdır. Bugün bəyanatımızdır. Yəni, biz təbii ki, orada sizin də rəsmi mövqeyiniz olacaq. Səbəli, siz buna bəyanat vermişsiniz, biz istəyir bəyanatımıza rəsmi. Bəli, onun bir surətini əldə edilməsi barədə bizə zəhmət olmasa. Cinayət vəqtasılıqmı? Cinayətə göndərilibmi? Bir dəqiqə. Əgər çəkiliş yoxdur. Əgər sayılıbsa, bu 5 namizədir. Heç yerində protokol yoxdur. Niyə? Biz 5 namizədir. Yox, protokol var. Qardaş, protokol gecə saat 2-yə kimi biz gözlədik, bizə protokol verməlidir. Sən gəldin vermədik mi? Səhərsi məntəqələrdir, dairənin protokolu biz məntəqələrdən protokol, dairədən niyə protokol almalıyıq? Məntəqələr hamısında var, siz gelin alın. Mən gelirəm, vermirəm. Sizə gəldim, burada da dedim, dedi, səhər gedib götürsün, vermirəm. Səhər gedib götürsün. Səhərsi dedi ki, gelin məntəqələrdən. Getdi de götürə bilmədi. Getdiniz kim yoxdur? Özünüz gedib götürmüşsünüz, sonra da gəlmişəm. Səhərsi gelmişəm. Dokuza da gelmişəm, ona da gelmişəm, dərmana da gelmişəm. 5 saniyə məktəbədə gelmişəm. Deyil, burada yoxdur da. Məntəqə səhərdə o seçki yoxdur. Mən getdiyimi deyirəm. Sizə də zəng gələdim, ama dedim ki, gelmişəm, heç kimi tapmıram. Dedi, zeyb yox, sabah gedin götür. Yəni, getdim, heç kimi olmam. Olamayın, da yaşam. Mən təkrar seçki keçirdəcəyik. Tali məlum lazım gələcək, namizədliyini də verəcək. Demokratikliyini təmin edəcəyik. Xalq kimə səs versin, qutudan çıxsın. 5-50 bəyanat gətirib, təsdiq eləyəcək ki, biz bu namizədi dəstəkləyirik. Xalq seçkidə iştirak edib, öz iradəsini bildirib. Xeyr, biz elə qəbulləmirik. Demokrati keçib, o kimisə bir neçə adamın iradəsi ilə olur. Siz nədə qiymətləndirirsiniz? Kimin iradəsi başqa, açıqın açıqa, bülten qatma faktlarını necə qiymətləndirirsiniz? Onlar sonu göstərir. Bələdələrin, ümumilərinin birini imzalayalım. İmzalayı götürəm, sonra o müzakirəsiz obyekt Xanım çıxdı deyəsən. Mələt müəllim. Başın dairə. Soldakı xanıma diqqət etsin. Başı mandalar xanıma diqqət etsin. Topa topa qoyuraq sonuna. Birinci hissəsi müşahidəsi təmin olunmur şərait. Fikir verin. Müşahidəsi baxa bilmir. Dalışa ki, mən də deyirəm. Baxın, başı mandalar xanıma baxın. Topa topa qoyur stola. Bizə götür də sonra yığıb çıxır. Yox. Bunun fikirdir. Bizim iradəmizə müşahidəçi qeyd aparıb ki, 390 seçsizi gəlibdir. Qutudan 560 çıxıb. Hə, bizdən də 200. 5 dənə deyir, mənim 10 dənədir. Orada 100-də 200 dənə saxlayıb. Bir dənə şəkil var, onu təqdim edirəm. Hansı? Bir də burada təqdim edirəm, mən onu da baxım. Bu dənə mənə təqdim edirəm. Çəkilim. Bizim çöldə çəkdim. Burada baxıb, onu zor bir montaj nə edəcəyəm, mənim siz mənə deyirsiniz, tamam, müşahidəçiliyəm məntəqədə. Mən sizə keçən video göstərdim orada. Məmmədov Ziyadxanı, yox, çəkdiyimi göstərdim. Məmmədov Ziyadxanı göstərdim ki, qəbul eləmir də mən. Göstərdim onu sizə. Siz deyirsiniz ki, elə bir şey olamaz. Mən dirəşirəm, axsaqqal kişidə sizlə yaşıq. Deyirəm ki, mənim faktlarımı, protokollarımı nəyə qəbul edəmsən? Aktları verirəm ki, qəbul edə tik protokol. Deyir, mən tikmirəm. Deyirəm, yaxşı, mənə protokolu deyir, verilməm də, mənim ürəyim belə istəyir, mən beləyəm, mən heç kimə çirəm mən. Mənə deyirəm. Göndərin, ne ki, onlara qalq göstərəm, məsələyəm. Akşam mən Ruslan bəyəm zəng gələdim, gecə saatləyə bu bəyə yaxdım, akşam zəng gələdim ki, protokollar verilmir. Dedi, arxayını o səhər gəlib götürərsiniz, niyə verilmədi fasiləsiniz? Yox, qədər, siz mənə deyirəm ki, gedib götürürsünüz.
Heç biriniz keçmiş. Sən gəldin, sən gəldin. Sən çıxış edirsən. Sən çıxış edirsən. Şəhər şəhər. Yəni bizə verin onun sürətimizi gedək. Yəni müzakirəmiz. Sən bir dənə Qədət müəllim də baxsın. Bir dənə səbirli ol mənim. Bir dənə səbirli ol. Mən ona bir şey etməyəcəm. Yox, mən heç müzakirə. Yox, məsələ budur ki, protokol həmin gün seçki bir tərəf kimi verilməlidir. Bütün ölkə üzrə verilir. Bəli, bütün ölkə üzrə verilir. Heç kimə verilmir. Yaxşı, müəllim. Şərdə bir dənə baxın xahiş edirəm. Şərdə üzünə baxın. Və orada deyim, nə çəkəcəksən? Bu mən təyin etmişəm, bizim uşaqlar. Nə bax. Mən nə bilmirəm montaj edirəm. Montaj deyil, mən belə bu dəfə bax da. Xahiş edirəm. Sən qalıb səndirim dünənlərin iclasında. Orada çəkiliş edən Facebook-da bu mənim təşəkkür edirəm. Sən bizə ona ehtiyac edirsən. Niyə montaj edirəm? Niyə qorxursan mən? Mən qorxmuram. Sən deyirsən, sən bunu göstərsən mən. Bunu göstərəm bax. Montaj deyil, normal insan buna baxar mənim. Bax da Tahir Məkçil oxuyur, orada elə xatayır. Nə diqqətlə bax. Nə nə bunu? Bir də özü istəyir, nə xata mənim. Montajdır, mənim montaj belə olmur. Yaxşı. Bunlar namizətlərimizdir də bu. Çox gedəndə video qeyd edirik. Yenə deyirsiniz ki, demokratik keçir. Qaldı demokratik. İki dənə video deyil mi?